Xoş gördük əziz tamaşaçılar, Kizail TV-nin dəyərli izləyiciləri. Hər zaman olduğu kimi siyasi baxış verilişi ilə qarşınızdayıq. Bugün də ölkə gündəminə müraciət edəcək. Təbii ki, studiyamızın qonağı ilə qonağımız Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyası İdarə Heyətinin üzvü Cavid Osmanovdur. Cavid müəllim, xoş gəlmişsiniz, xoş gördük sizin studiyamızda. Hər vaxtı xeyir olsun, xoş gördük. Cavid müəllim, həqiqətən də ötən həftə çox əlamətdar hadisələrlə yadda qaldı. Mən xüsusilə vurğulamaq istərdim ki, Şuşada keçirilən 5-ci Xarı Bülbül Festivalı möhtəşəm bir festival idi. Mən istərdim festivalın əhəmiyyətindən danışaq. Ümumilikdə siyasi müstəviyə hansı yeniliklər gətirir festival? Bununla bağlı sizin fikirlərinizi öyrənmək bizim üçün maraqlı olardı. Təşəkkür edirəm mənim dəvətinizə görə, eyni zamanda sualınıza görə. Əlbəttə ki, vətən müharibəsində əldə etdiyimiz o tarixi zəfərdən sonra Müzəffər Ali Başkomandanımızın Prezident Cənab İlham Əliyevin rəhbərliyi ilə əmi döyüş meydanında Azərbaycan tarixi qələbə qazandı. O cümlədən diplomatik müstəvidə Azərbaycan öz qələbələrini davam etdirir və eyni zamanda da işğaldan azad olunmuş ərazilərimizdə xüsusən Azərbaycanın mədəniyyət paytaxtında çox böyük tədbirlərin keçirilməsi həyata keçirilir. Şuşa Prezident Cənab İlham Əliyevin sərəncamı ilə həm Azərbaycanın mədəniyyət paytaxtı elan olundu. Bu il Şuşanın 270 illiyi qeyd olunur. Şuşa çox böyük mədəni tədbirlərə ev sahibliyi etməyə başlayır. O cümlədən eyni zamanda Şuşa həm diplomatik bir mərkəzə çevrilir, siyasi ideoloji bir mərkəzə çevrilir. Əlbəttə ki, Şuşa Azərbaycan üçün eyni zamanda strateji bir məkandır. Əlbəttə, Xarı Bülbül Beynəlxalq Festivalın keçirilməsi, bildiyimiz kimi Şuşa işğala məruz qalana dək 3 belə bir festival keçirilmişdi. Bunun ilk festivalı Şuşa şəhərində keçirildi. Sonra Ermənistanın təcavüzü nəticəsində 3-cü festival artıq Şuşa şəhərində keçirilə bilməmişdi. Artıq işğaldan ərazilərimiz azad olundu və Şuşa Azərbaycanın mədəniyyət paytaxtında 4-cü və 5-ci beynəlxalq festivalların keçirilməsi başlanıldı. Bildiyimiz kimi beynəlxalq festivala, Xarı Bülbül festivalına ümumilikdə ölkəmizin birinci vitse prezidenti çox hörmətli Mehriban xanım Əliyevanın rəhbəri elədiyi Heydər Əliyev fondunun təşkilatçılığı ilə həyata keçirilir. Ötən il 4-cü beynəlxalq festival keçirildi. Bu il isə 5-ci festival keçirildi. Ötən il keçirilən festivalda ölkəmizdə yaşayan digər bütün xalqların nümayəndələri iştirak edirdisə, bu il artıq biz gördük ki, artıq xarici qonaqlar da burada iştirak edirdi. Əlbəttə ki, Şuşada keçirilən Xarı Bülbül Beynəlxalq Festivalı ilk növbədə Azərbaycan xalqının nə qədər multikultural xalq olduğunu göstərir, nə qədər tolerantlıq mühitinə, dəyərlərinə çox böyük yer verdiyini göstərir və eyni zamanda Azərbaycanın düşsür sevər xalq olduğunu göstərir. Burada keçirilən festivalların əlbəttə ki, böyük əhəmiyyəti var. Bu bir daha onu göstərir ki, torpaqların əsl sahibləri artıq qayıdıblar. Və burada vaxtı ilə təməli qoyulmuş, ənənələrə çevrilmiş o festivallar, poeziya günləri, digər tədbirlər artıq qısa müddət ərzində yenidən bərpa olundu və artıq bütün dünya görür ki, məhz torpaqların əsl sahibləri illər öncə, yəni Ermənistan silahlı qüvvələri Azərbaycan torpaqlarını işğala məruz qoyduqdan əvvəl keçirdikləri festivalları yenidən çox qısa müddət ərzində yenidən bərpa etdilər. Eyni zamanda əlbəttə ki, biz yaxşı bilirik ki, ermənilər bu əraziləri tamamilə dağıtmışdılar. Bir vandallıq nümayiş elətdirmişdilər və qısa müddət ərzində yenidən o infrastrukturun bərpa olunması və burada mötəbər tədbirlərin keçirilməsi əlbəttə ki, bu eyni zamanda müharibədən çıxmış, pandemiyadan çıxmış bir ölkənin gücünü və qüdrətini də göstərir. Digər bir tərəfdən əlbəttə ki, bu Şuşadan Xarı Bülbül Festivalında verilən mesaj əlbəttə ki, dünyaya verilən mesaj idi ki, Azərbaycan sülhün və əmin-amanlığın tərəfdarıdır və bölgədə uzun müddətli sülhün, əmin-amanlığın olmasının tərəfdarıdır. Və burada yalnız Azərbaycan bir sülh mesajı verməkdən ən vacib mesaj əlbəttə ki, sülh mesajı idi. Bu baxımdan əlbəttə ki, belə mötəbər tədbirlərin keçirilməsi, xüsusən mədəni tədbirlərin keçirilməsi eyni zamanda Azərbaycanın nə qədər
qədim tarixə malik olduğunu, nə qədər böyük xalq olduğunu, nə qədər zəngin mədəniyyətə sahib olduğunu bütün dünya görmüş olur. Aydındır, Cavid müəllim, tolerantlıq və multikultural dəyərlərə toxundunuz. Həqiqətən də bu bir dünyaya bir mesaj idi. Eyni zamanda bu düşmənə də bir mesaj idi ki, Azərbaycan hər zaman humanizmlik nümayiş etdirir və Ermənistanla belə əməkdaşlıq etməyə həmişə belə sülh əlini uzadıbdır. Sizcə bu mesajlar lazımı olan yerlərə çatır mı? Əlbəttə ki, Azərbaycan tərəfindən səslənilən hər bir mesajlar istənilən halda həm Ermənistana, onların havadarlarına əlbəttə ki, çatmaqdadır. Əlbəttə, 44 günlük vətən müharibəsində nəinki Ermənistan, bütün dünya Azərbaycan gücünü gördü, nələrə qadir olduğunu gördü və Prezident Cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan nə qədər güclü və qüdrətli bir dövlətə çevrildiyini gördü və eyni zamanda Azərbaycanın silahlı qüvvələrinin gücünü gördü. Bəli, artıq onun çıxış yolu yoxdur. Dəmir yumruğumuzu gördülər. Bəli. Əlbəttə bugün Ermənistanda baş verən hadisələr, xüsusən aprel ayının sonlarından Ermənistandakı bugünkü hakimiyyətə qarşı o müxalifətin hansı ki xunta rejiminə vaxtilə rəhbəri edirdilər. Onların birləşərək Ermənistanın bugünkü hakimiyyətinə qarşı mitinqlərin keçirilməsi, hakimiyyət çevrilişinə cəhdlərin göstərilməsi. Amma mən xüsusi vurğulamaq istəyirəm ki, elə Ermənistanın bugünkü hakimiyyətinin özündə də sözdə bir söz deyirlərsə də, müsbət siqnallar verirlərsə də, əməldə biz bunun heç birinin təsdiqini görmürük və manipulyasiya ilə məşğul olurlar. Ötən ayın sonlarına kimi məhz Brüsseldə əldə olunmuş sonuncu səfər çərçivəsində əldə olunmuş yeni öhdəlikləri Ermənistan yenə də üzərinə düşən öhdəliklərin heç birini yerinə yetirmədi. Ya işçi qrupun yaradılmasından bağlı bir addım atdı, sərhədlərin delimitasiyası və demarkasiyası məsələsindən bağlı. Yəni bu baxımdan istər Ermənistanda o revanşist qüvvələr olsun, istər bugünkü hakimiyyət olsun, onlar yaxşı başa düşürlər ki, Ermənistanın Azərbaycanla sülh müqaviləsi imzalanmaqdan başqa bir yolu yoxdur. Əgər əlbəttə ki, onlar yenə də sülhə əngəllər törədəcəklərsə, sülhə maneələr törədəcəklərsə, Ermənistan onun acı aqibətini son 30 ildə görüblər. Azərbaycan istər ümummilli liderimiz Heydər Əliyev ölkəmizə rəhbərliyi elədiyi dövrdə, istər 2003-cü ildən bugünə kimi Prezident Cənab İlham Əliyev ölkəmizə rəhbərliyi elədiyi dövrdə Ermənistanı düzgün yürüdülmüş siyasət nəticəsində, düşünülmüş yürüdülən siyasət nəticəsində bir dalan ölkəyə çevrilmişdi. Bütün layihələrdən kənarda qalmışdı. İndi də bu onların yenə də istər 10 noyabr 2020-ci ildə imzalanmış bəyanat olsun, istər daha sonra Brüssel səfərləri çərçivəsində əldə edilmiş o razılıqlar olsun. Bu razılıqlar da nəticəsində onların üzərinə düşən öhdəliklərdən əlbəttə ki, kənar qaçacaqlarsa, bu təbii ki, bu Ermənistanın özünə daha ağır nəticələr verəcəkdir. Bugün isə Ermənistanın daxilində baş verən o hadisələr, o mitinqlər, əlbəttə ki, onlar, o qüvvələr də yaxşı başa düşürlər ki, onlar hakimiyyətə gəlsələr də belə, yenə də o revanş ritorikasından danışsalar, onlar heç nəyə nail ola bilməyəcəklər. Çünki 44 günlük vətən müharibəsində Azərbaycan istər döyüş meydanında olsun, istər müharibə bitəndən il yarımlıq müddətdə olsun, həmi döyüş meydanında, həmi diplomatik müstəvidə Azərbaycan ard-arda Prezident Cənab İlham Əliyevin rəhbərliyi ilə qələbə və uğur qazanmaqdadır. Və əlbəttə ki, artıq bir monoetnik ölkəyə çevrilmiş Ermənistan çıxış yolu bir daha deyirəm ki, Azərbaycanla sülh müqaviləsi imzalanmaqdan, yəni Azərbaycan təklif etdiyi 5 maddəli o baza prinsipindən razılığa gəlməkdən keçir. Əks təqdirdə əlbəttə ki, Ermənistanın bugünkü o acınacaqlı vəziyyəti daha da ağırlaşacaqdır. Aydındır. Cəhət müəllim, mən istərdim daha bir mühüm hadisəyə diqqət salaq. Bilirsiniz ki, ölkə başçısının Türkiyə səfəri oldu. Rizədə Artvin hava limanının açılışında bu həqiqətən də dostluq, qardaşlıq münasibətlərinin bir təzahürü idi. Ümumiyyətlə burada da mesajlar verildi ölkə başçısı tərəfindən. Mən istərdim ki, təəssüratlarınızı öyrənək səfərlə bağlı. Əlbəttə ki, qardaş Türkiyənin uğuru elə biz Azərbaycanın da uğuru hesab edirik. Çünki bu ən yüksək səviyyəyə çatmış münasibətlər həmi ulu öndərimizin biz burada kəlamını hər zaman bir daha xatırlatmalıyıq. İki devlet, bir millet və yaxud Türkiyənin
daha şəxsiyyətlərindən Atatürk'ün sözlerini biz hatırlatmalıyıq. Azərbaycanın sevinci sevincimizdir, kədəri kədərimizdir. Bir mənalı olarak xüsusi qeyd etmək lazımdır ki, Azərbaycan-Türkiyə münasibətlərinin ən yüksək səviyyəyə çatması Prezident Cənab İlham Əliyevin və o cümlədən qardaş Türkiyənin Prezidenti Cənab Rəcəb Tayyip Erdoğanın həyata keçirdikləri böyük nəhəng işlərin məntiqi nəticəsidir. Çünki Azərbaycan-Türkiyə qardaşlığı ən yüksək səviyyəyə çatmış münasibətlərə heç zaman olmadığı qədər ən yüksək səviyyəyə çatmışdır. Əlbəttə Azərbaycan-Türkiyə qardaş ölkədir, xalqlarımız qardaş xalqlardır və bu qardaşlığı biz artıq ötən ilə iyun ayın 15-də Şuşa şəhərində imzalanmış tarixi sənəd, müttəfiqlik haqqında sənədlə artıq bir daha rəsmiləşdirmiş olduq. Və Türkiyədə açılan, dikilib istifadəyə verilən və Prezident Cənab İlham Əliyevin də qatıldığı Rize Artvin havalimanı əlbəttə ki, dünyanın nadir incilərindən biridir. Dəniz üzərində inşa edilmiş bu layihə, qardaş Türkiyənin nə qədər güclü və qüdrətli bir ölkəyə çevrilməsinin növbəti bir göstəricisidir. Prezident Cənab İlham Əliyevin də bu tədbirə qatılması əlbəttə ki, bir daha Azərbaycan-Türkiyə qardaşlığının bir təntənəsidir. Bildiyimiz kimi, ötən il oktyabr ayında Füzuli Beynəlxalq Limanının açılış mərasimində qardaş Türkiyənin prezidenti də məhz Azərbaycana gəldi və iki qardaş ölkənin liderləri Füzulidə Beynəlxalq Hava Limanının açılışında iştirak etdilər və bu dəfə də Rize Artvin Beynəlxalq Hava Limanında iki qardaş ölkənin, iki qardaş lideri açılış mərasimində birgə iştirak etdilər. Bu, artıq bütün dünyaya növbəti bir mesaj idi ki, biz hər zaman bir yerdəyik, bizim gücümüz, bizim birliyimizdədir və hər iki ölkənin uğuru iki ölkəni daha da qüdrətləndirir, daha da yaxınlaşdırır və Azərbaycan Prezidentinin də məhz Türkiyədə həmən açılışda iştirak etməsi bir daha qardaşlığımızın, dostluğumuzun, müttəfiqliyimizin bir bariz nümunəsidir. Prezident Cənab İlham Əliyev də çıxışında qeyd etdi ki, məhz Azərbaycan-Türkiyə qardaşlığı əbədidir, sarsılmazdır. Açılış mərasimində çıxışı zamanında o mesajı da verdi. Bu, əlbəttə ki, xüsusən iki ölkənin liderinin dünyaya verdiyi bir mesajlar idi. Əlbəttə ki, iki ölkənin liderinin fəaliyyəti nəticəsində eyni zamanda təkcə Türkiyə-Azərbaycan münasibətləri üst səviyyəyə gəlmir. Eyni zamanda bütün Türk dünyasına birləşməsinə çox böyük töhfə verir. Daha da sıx əməkdaşlığına çox böyük töhfə verir. Və bu baxımdan da əlbəttə ki, Azərbaycan və Türkiyə prezidentlərinin birgə fəaliyyəti Türk dövlətlərinin daha sıx əməkdaşlığının bugünkü yüksək səviyyəyə gəlməsində çox mühüm bir faktordur. Aydındır. Cavid müəllim, yeri gəlmişkən İqtisadi Əməkdaşlıq Təşkilatının Parlamentlər Assambleyasının 3-cü ümumi konfransı da keçirilibdir. Mən bununla bağlı da istərdim ki, sizin fikirlərinizi öyrənək. Ümumiyyətlə, konfransın əhəmiyyəti barəsində nə söyləyə bilərsiniz? Əlbəttə ki, ümumilikdə son illər biz görürük ki, parlament diplomatiyasının dünyada nə qədər bir vacib olduğunu hər birimiz şahidi oluruq. Mən bu məsələyə giriş etməmişdən əvvəl hər birimizin xatirindədir ki, Prezident Cənab İlham Əliyev Qoşulmama Hərəkatının sədri qismində eyni zamanda Qoşulmama Hərəkatının parlamentlərinin bir təsisatının formalaşmasından bağlı bir təşəbbüslə çıxış etmişdi və artıq bu təşəbbüs bildiyimiz kimi İspaniyanın paytaxtı Madriddə artıq bir reallığa çevrildi. Milli Məclisin sədri, hörmətli Sahibə xanım Qafarovanın rəhbərliyi ilə məhz Qoşulmama Hərəkatının təsis konferansı keçirildi və artıq Qoşulmama Hərəkatının parlamentlərin səviyyəsində də qarşılıqlı əlaqələrin qurulmasını həyata keçiriləcəkdir. Əlbəttə ki, Azərbaycan Respublikası Milli Məclisi də Prezident Cənab İlham Əliyevin yürütdüyü siyasətə uyğun olaraq parlamentlər səviyyəsində də Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında mühüm rol oynayır və İqtisadi Əməkdaşlıq Təşkilatının da Bakıda keçirilən növbəti zirvə görüşündə, 3-cü konferansında bir çox İqtisadi Əməkdaşlıq Təşkilatına üzv ölkələrin parlamentlərin rəhbərləri də gəldi və ilk iclas bildiyimiz kimi Bakıda Milli Məclisdə keçirildi. Dünən artıq Şuşa şəhərinə səfər edildi. Əlbəttə ki, bunlar hamısı çox vacib məqamlardır. Birincisi, elə Milli Məclisdə keçirilən iclasda parlamentimizin sədri
xanım Sahibə Qafarova tərəfindən. Azərbaycanın 44 günlük vətən müharibəsində əldə etdiyi tarixi qələbədən sonra bölgədə yaranmış yeni reallıq, Azərbaycan həqiqətlərinin məhz İƏT üzv ölkələrinin parlamentarilərinə çatdırılması, Azərbaycanın artıq neçə müddətdir Ermənistanla sülh müqaviləsinin imzalanmasıyla bağlı təşəbbüslərlə bütün mümkün platformalarda çıxış etməsi, amma Ermənistanın çox təəssüf ki, buna hələ də müsbət cavab verməməsi, yəni irəliləyişin əldə edilməməsi, bu Ermənistan tərəfinin bir daha hansı siyasətə uyğun öz addımlarını atmasının göstərməsi, eyni zamanda işğal vaxtı Ermənistan tərəfindən törədilən o vəhşiliklərin, vandallıqların bir daha İƏT-ə üzv olan parlamentarilərə çatdırılması, Azərbaycanın işğaldan azad olunmuş ərazilərimizdə böyük yenidən qurma və bərpa işlərinin aparılması, o cümlədən İƏT-ə üzv olan ölkələrin qarşılıqlı əməkdaşlığının daha çox sahələrdə əhatə olunması kimi çox vacib bir məsələlər müzakirə olundu və onların diqqətinə çatdırıldı və düşünürəm ki, Azərbaycan həqiqətlərinin, Azərbaycanın tutduğu mövqeyinin bir daha həmin üzv ölkələrə çatdırılması baxımından çox vacib bir platforma idi ki, növbəti dəfə məhz Azərbaycan böyük bir mötəbər tədbirə ev sahibliyi etdi və bu tədbirdə baş tutmuş oldu. Təşəkkür edirik Cavid müəllim. Ətraflı müzakirələrə görə bir daha sizə çox sağ olun. Mən təşəkkür edirəm dəvətinizə görə. Sağ olun. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bu gün də daha bir verilişimizin sonuna gəldik. Bu gün studiyamızda ölkə gündəmini Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyası İdarə Heyətinin üzvü Cavid Osmanovla müzakirə etdik. Sağ olun əziz tamaşaçılar. Növbəti görüşlərdə görüşənədək.